Vaxtınız xeyir olsun. İTV Xəbərin saat 12 buraxılışı ilə studiyada Nərmin Salmanovadır. Əvvəlcə bu saat olan əsas xəbər başlıqlarına birlikdə nəzər salaq. Prezident İlham Əliyev 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl Bayramı ilə əlaqədar Azərbaycan xalqını təbrik etdi. Laçın-Xankəndi yolunda Azərbaycanlıların Həmrəyliyi Bayramı. Ərazidən canlı bağlantı İTV Xəbərdə. İdxal məhsullarının üzərində Azərbaycan dilində etiketlənmə şərtləri tələb olunacaq. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədri İctimai Televiziyaya ekskluziv müsahibə verdi. Təbibin Nicaşi direktoru Vüqar Qurbanov isə İTV Xəbərə tibb işçilərinin sosial rifahının yaxşılaşdırılmasından danışdı. İndi isə daha ətraflı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl Bayramı ilə əlaqədar sosial şəbəkə hesablarında paylaşım edib. Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban Xanım Əliyeva 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl Bayramı ilə əlaqədar rəsmi Instagram səhifəsində foto paylaşıb. 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl Bayramı Laçın-Xankəndi yolunda bir ayrı sevinclə qarşılanır. Ərazidə yolkalar qurulub və aksiya iştirakçılarının bayram ab-havasını yaşaması üçün xüsusi texnikalar quraşdırılıb. İndi son məlumatları almaq üçün əməkdaşımız Rəqsanə Nəzirovaya bağlanırıq. Hər vaxtınız xeyir olsun Rəqsanə. Sizi və aksiya iştirakçılarını, həmçinin sizin orada təhlükəsizliyinizi təmin edən əsgərlərimizin bayramını təbrik edirik. Son məlumatları sizdən işləyək, buyurun. Hər vaxtınız xeyir, bəli. Bugün Yeni İl və Həmrəyliyi Günü Həmrəyliyi günüdür. Bu münasibətlə hər birinizi təbrik edirəm. İlk olaraq yeni məlumatdan başlamaq istəyirəm. Belə ki, 2 yük və 2 minik maşını Laçın-Xankəndi yolunda Xankəndidən Laçın istiqamətində tamamilə maneəsiz hərəkət edib. Burada olan ab-havaya gəlincə isə bugün aksiyanın 20-ci günüdür və görürsünüz ki, yüksək əhval-ruhiyyə hələ də bizimlədir. Bugün həmçinin bayramdır. Bu bayramı burada qeyd edənlər, bizlər, media işçiləri, həmçinin bizim təhlükəsizliyimizi qoruyanlar üçün hər cür şərait yaradılıb. Ərazilərdə müxtəlif ölçülərdə qar adamları, eyni zamanda görürsünüz ki, şam ağacı quraşdırılıb burada. Bəli, İctimai Televiziya olaraq daha bir yenilik edəcəyik bugün. Belə ki, bayrama biraz da rəng və biraz da əhval-ruhiyyə qatmaq üçün aksiya iştirakçılarına kiçik bir sürprizimiz olacaq. Bu sürprizimiz isə nədən ibarətdir? Bunu siz sabah bizim süjetimizdə izləyə biləcəksiniz. Məhz sürprizimizi isə burada quraşdırılan, görürsünüz, LED monitor vasitəsilə və yaxınlarda olan avtomobilimiz, PTS adlanır bunlar, avtomobilimiz vasitəsilə biz burada konsert proqramı təşkil edəcəyik və digər bayram ab havasında olan, deməli, müxtəlif... müxtəlif hərəkətləri edəcəyik və bu barədə daha ətraflı məlumatı mən sizə sabah çatdıra biləcəm. Sabah süjetimizi izləməyi unutmayın. Təşəkkür edirik Rəqsanə, sizə uğurlar arzulayırıq. Biz isə davam edirik. Yanvarın 1-dən qida təhlükəsizliyi haqqında qanun qüvvəyə minəcək. Qanun artıq Azərbaycanda qida təhlükəsizliyi sahəsində yeni bir mexanizmə keçməyə şərait yaradır. Bunu Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli İctimai Televiziyaya ekskluziv müsahibəsində deyib. O bildirib ki, istər ixrac, istər idxal prosedurlarına dövlət nəzarətinin həyata keçirilməsində tamamilə fərqli yanaşma tətbiq olunacaq. Respublika ərazisinə idxal olunan qida məhsullarının üzərində Azərbaycan dilində etiketlənmə şərtləri tələb olunacaq. Belə ki, xarici ölkələrdən ölkəmizə qida məhsulları idxal olunarkən, idxal olunduğu ülkədən asılı olmayaraq həmin məhsulların üzərində mütləq şəkildə Azərbaycan dilində istehlakçı üçün lazım olan məlumatlar markalanma şəklində öz əksini tapmalı. Eyni zamanda ölkəmizə idxal zamanı müxtəlif müəssisələrin, o cümlədən də özündə xüsusi risk ehtiva eləyən qida məhsullarını istehsal eləyən müəssisələrin qeydiyyatı tələb olunacaq. Bu qeydiyyat əsas iki istiqamətdə özünü göstərəcək. Birincisi, bəzi ölkələrdən idxal zamanı ekvivalentlik götürüləcək. Ekvivalentlik götürülməyən ölkələrdə isə bizim mütəxəssislər tərəfindən
həmin müəssisələrin auditə həyata keçirilib və müəssisələr qeydiyyata salındıqdan sonra artıq məhsulların ithalına icazə verilir. Yeni qida təhlükəsizliyi haqqında qanunda məhsulların markalanması və etiketlənməsi zamanı həmin məhsulun xüsusiyyətini özündə əks elətdirən, lakin hər hansı bir göstəriciləri ilə fərqlənməyən və səciyyələnməyən göstəriciləri markalanma və etiketlənmə zamanı məhsul üzərində göstərilməsi qadağan olunacaq. Belə ki, məsələn, deyək ki, süd məhsullarını biz əgər götürsək, süd məhsullarının bildiyimiz kimi tərkibində kalsiumun olması labüddür. Bəzi qida məhsullarının üzərində bunu xüsusi əlamət kimi göstərilməsi cəhd edir. Bu isə istehlakçıların aldadılmasına və onlarda yanlış fikrin formalaşmasına gətirib çıxardığı üçün özündə eyni xüsusiyyəti daşıyan, lakin heç bir cəhəti ilə seçilməyən göstəricilərin önə çəkilməsi kimi məhsullarda bu xüsusiyyətlərə yol verilməyəcək. İthalçı ölkə kimi Azərbaycan artıq digər əməkdaşlıq elədiyi ölkələrin hamısına ithal şərtlərini bəyan edibdir və həmin şərtlərdə artıq Azərbaycan Respublikası ərazisinə ithal olunacaq qida məhsullarının üzərində Azərbaycan dilində bilgilərin öz əksini tapmağı, eyni zamanda bildiyiniz kimi bir sıra mineral sularda həmin suların müalicəvi əhəmiyyəti olduğu barəsində üzərində etiket məlumatları var. Qida təhlükəsizliyi baxımından bu yanaşma beynəlxalq təcrübədə yoxdur və yanlışdır və o baxımdan artıq gələn ildən etibarən ölkə ərazisində və ölkəyə ithal olunacaq mineral suların üzərində onların müalicəvi xüsusiyyətə malik olduğu barəsində məlumatların demək əks olunması qadağan olunacaq. Çünki müalicə və ya profilaktika məsələləri bilavasitə bu sahə ilə məşğul olan mütəxəssislərin işidir. Yalnız onların peşəkar rəylərindən sonra bildirmək olar ki, hər hansı bir qəbul olunan məhsulun müalicəvi əhəmiyyəti ola bilər. Keçən il ərzində Respublika ərazisində həm heyvan mənşəli, həm bitki mənşəli, həm də müxtəlif qida mənşəli məhsullarda ümumilikdə 2 milyon 200 mindən çox ekspertiza həyata keçirilib və həmin ekspertizalardan 0,44%-ində təqribən hardasa 10 minə yaxın bir halda bizdə normativlərə uyğun olmayan insan istehlakı üçün yararlı olmayan məhsullar aşkar olunub və ümumilikdə bu göstəricilər ümumiyyətlə çox qənaətbəxş göstəricilər hesab olunur. Eyni zamanda keçən il ərzində yekun olaraq mən sizə qida zəhərlənmələri haqqında da məlumat vermək istəyirəm. Bir çox hallarda qida zəhərlənmələri haqqında kütlə informasiya vasitələrində yanlış məlumatlar yayımlanır və demək, ekspertizaların rəyləri məlum olmadan və bəzi hallarda zəhərlənmələri bilavasitə qida zəhərlənmələri kimi qələmə verirlər. Sadəcə sonra aparılmış ekspertizaların nəticəsi onu göstərir ki, bir çox hallarda həmin zəhərlənmə faktorları heç də qida ilə bağlı olan faktorlar deyil. Maraqlı bir faktı nəzərinizə çatdırmaq istəyirəm ki, keçən il ərzində bizə 689 belə müraciət daxil olub və 1016 nəfərin qida zəhərlənməsi ilə zərər çəkdiyi haqqında məlumat daxil olub. Lakin araşdırmaların nəticəsində məlum olubdur ki, bunlardan cəmi 187 zəhərlənmə öz təsdiqini tapıb ki, və burada da 318 nəfər adamın zəhərləndiyi haqqında məlumat ortalığa çıxıb. COVID-19 bütün dünyanı bürüdüyü kimi bizim ölkəmizdən də yan keçmədi. Xəstəliyə yoluxma faktının aşkar olunduğu ilk gündən ölkəmiz çox vacib addımlar atdı. Belə ki, PCR testi vasitəsilə yoluxanları aşkar etmək, onlara lazım istiqamətdə müalicə təyin etmək və stabilliyi qorumaq asan olmadı. Təbibin icraçı direktoru Vüqar Qurbanov ağır karantin rejimindən necə xilas olmağımızdan və bu işdə əlindən gələn əsirgəməyən tibb işçilərinin sosial rifahının yaxşılaşdırılmasından danışdı. İlk növbədə ölkəmizdə xəstə sayının artması ilə bağlı olaraq xəstəliyin erkən növündə aşkar olunması üçün PCR laboratoriyaları quruldu. Bunlar ölkə üzrə həm Bakıda, həm də regionlarda PCR laboratoriyası
Bakıda 5 müəssisədə, regionlarda isə 10 müəssisədə quruldu və həmin laboratoriyalarda COVID-19 testləri həyata keçirildi. Və 15 laboratoriya olaraq bütün ölkənin COVID-19 testlərini həyata keçirə bildi və xəstələrdə əgər xəstəlik aşkar olunduğu təqdirdə də bu xəstələrin müalicəsi üçün müvafiq tibb müəssisələrinə bu xəstələrin həm çeşidlənməsi, həm də yerləşdirilməsi həyata keçirildi. Bu müddət ərzində də təbii olaraq xəstələrin həm erkən dövrdə aşkar olunması, həm xəstələrin çeşidlənməsi, həm xəstələrin müalicəyə cəlb olunması, həm təcili təxirəsalınmaz tibbi yardımların təşkili, həm də xəstələrin yüngül simptomlu xəstələrin evdə müşahidə altında saxlanması üçün ciddi addımlar atıldı və Cənab Prezidentin tapşırığı ilə bildiyiniz kimi ölkəmizdə modul xəstəxanalar quruldu COVID-19 mübarizə üçün və həmin modul xəstəxanaların hesabına da ölkəmizin stasionar fəaliyyət göstərən müəssisələrin sayı artdı və çarpayı fondumuz 2000-ə qədər artdı. Və nəticədə də biz həm Bakı şəhərində, həm də regionlarda ixtisaslaşmış COVID üzrə tibbi yardımı təşkil edə bildik. Bu müddət ərzində əlbəttə COVID-19 pandemiyası bütün dünya üçün olduğu kimi Azərbaycan Respublikasında da yeni bir xəstəlik növüydü. Və onunla mübarizə üçün əlbəttə ki, həkimlərimizin, tibb işçilərimizin təlimlərinə, elmi biliklərinin artırılmasına, praktik vərdişlərinin artırılmasına ehtiyac var idi. Və bundan bağlı da biz bir sıra beynəlxalq qurumlarla, səhiyyə qurumları ilə əməkdaşlıq etdik. Və həkimlərimizin və tibb işçilərimizin təlimini təşkil edirdik ki, ixtisaslaşmış tibbi yardım üst səviyyədə həyata keçirilsin. Bundan başqa təcili tibbi yardım xidməti ən üst səviyyədə xidmət göstərməyə başladı. Vətəndaşlarımız müraciət etdiyi təqdirdə bəzi gecikmələr olmasına baxmayaraq, bu əsasən sayıların kəskin artdığı periodda müşahidə olundu. Amma təcili tibbi yardım xidməti vətəndaşlarımızın dərhal yanında olmağa çalışdı. Tibbi xidmətin təşkil olunması üçün ehtiyac olan avadanlıqlar Cənab Prezidentin tapşırığı ilə sürətli şəkildə tam təşkil olundu. Bunlar həm modul xəstəxanalarda, həm də ixtisaslaşmış tibb müəssisələrimizdə həyata keçirildi. Bura ehtiyac olan avadanlıqlar bildiyiniz kimi COVID-19 pandemiyasında ən çox reanimasyon tədbirlərə ehtiyac olduğu üçün burada artıq süni tənəffüs aparatlarına daha kəskin ehtiyac yarandı. Sonra ECMO cihazına ehtiyac yarandı ki, ölkəmizdə bu cihazlar artıq tam şəkildə təmin olundu və vətəndaşlarımız hər hansı bir reanimasyon xidmətdə, ehtiyac olan reanimasyon xidmətə ən üst səviyyədə əldə edə bildilər. Bilirsiniz ki, tibb məsələlərində həm COVID dövründə, həm 44 günlük vətən müharibəsi dövründə yalnız həkimlərimiz deyil, həm də orta tibb işçilərimiz, kiçik tibb işçilərimiz, ümumi olaraq səhiyyə sistemində çalışan bütün işçilərimiz kifayət qədər əmək sərf elədilər. Və həmin dövrdə də və bundan sonraki dövrdə də bizim əsas təbii olaraq məqsədimiz odur ki, həm həkimlərimizin, həm də orta tibb işçilərimizin əmək haqqında ciddi dəyişikliklər həyata keçirilsin. Buna bağlı ilk addımlar atılıb, artıq bilirsiniz ki, həkimlərimizin əmək haqqında ciddi dəyişikliklər həyata keçirilib və hal-hazırda bizim yeni institut bitirmiş, universiteti bitirmiş həkimlərimiz belə fəaliyyətə başladıqda artıq 1000 manatdan daha yuxarı əmək haqqı əldə edirlər. Uzun müddət çalışan stajından və kateqoriyasından asılı olaraq çalışan həkimlərimizin əmək haqqı bundan daha yüksəkdir. Və gələn il ərzində də həm həkimlərimizin, həm də orta tibb işçilərimizin əmək haqqlarında da dəyişiklik olması nəzərdə tutulub və bundan bağlı planlar hazırlanır və ona uyğun da addımlar atılacaq. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Növbəti buraxışımız saat 15-də olacaq. İzləməyi unutmayın. Hələlik.